inşallah bugün yeni mövzumuz kimya reaksiyonun isti efekti olacak, eksotermik, endotermik reaksiyonlar, ümumiyyətlə isti efektine göre meselelerin həlli vs. ve ilahlar. Kulağa sıra. Bak uşaqlar, istənilən ümumiyyətlə kimya reaksiyonu baş veren zaman ya istilik ayrılar, ya da istilik vurular. Ümumiyyətlə biz yadımızda saxlayacağız və əzbər olaraq da ümumi olaraq nəzərimizdə saxlamalıyıq ki, istiliğin ayrılması ilə gedən reaksiyalara eksotermik reaksiyalar deyilir, istiliğin udulması ilə gedən reaksiyalara endotermik reaksiyalar deyilir. Uşaq bəzən bunun adını çaşdırır. İstiliğin ayrılması onun xarici ötürülməsi deməkdir. Xaric sözü eksotermik sözü, ekso xaric deməkdir. Məsələn, adicə biologiya dərsində siz dərinin üst qatına nə öyrənirsiniz? Eksoderma, düzdürmü? Ekso xaric deməkdir, xarici təbəqə deməkdir. Və istiliğin ayrılması, yəni xaricə verilməsi eksotermik reaksiyalara aid edilir. Bir də var uşaqlar, istiliğin udulması ilə gedən reaksiyalar endotermik reaksiyalardır. Endo daxilə deməkdir. Mən hər il bunu uşaqlar üçün deyirəm. Deyirsən ki, mədəm ağrıyır və yaxud da daxil orqanlarda biri. Deyirsən ki, get həkmə. Həkmə gedirsən, qap qapının üstündə görsən yazır ki, endokrinolog filankəsi o filankəs. Endokrino, endo daxilə deməkdir uşaqlar. Daxil orqanları müayinə edən həkimlərə, yəni endokrinolog deyilir. Eləcə də istiliyin udulması, yəni daxilə udulmasıdır. Buna deyirik endotermik reaksiyalar. Eksotermik reaksiyaların özünün işarəsi var. Sən bunu əzbərləməlisən. Eksotermik reaksiyalar plus Q ilə yazılır. Endotermik reaksiyalar isə minus Q ilə yazılır. Bəs bizə yaxşı reaksiya verilən zaman biz hardan bilək ki, bu reaksiya eksotermikdir və yaxud da bu reaksiya endotermikdir. Hardan nəzərimizə saxlaya bilərik? Eksotermik reaksiyada sən fikrin sənə yadda saxlamaq üslu olaraq deyə bilərəm ki, rahat şəkildə necə yadımda saxlaya bilərəm mənimə? Görsənmə, eksotermikin işarəsi müsbət küdür. Müsbət işarəsi var, endotermikdə isə minus işarəsi var. İndi gəlin düşünək, biri var parçalanma reaksiyaları, biri də var birləşmə reaksiyaları. İndi sizcə birləşmə sözü plus işarəyə daha yaxındır, yoxsa minus işarəyə yaxındır? Plusa. Bəs parçalanma sözü nəyə yaxındır işarəcə? Minusa. Deməli, bu formada yadımızda saxlaya bilərik. Birləşmə reaksiyaların hamısı. İstisna indi birazdan toxunacağım. Bütün birləşmə reaksiyaları eksotermik reaksiyadır. Bütün parçalanma reaksiyaları endotermik reaksiyadır. Amma istisna da içində olmaq şərt ilə. İndi məsələn bizə reaksiyalar verir. Tutaq ki, yazır. Kalsium karbonat, ox çəkir. Kalsium oksis deyilə CO2. Və yaxud da yazır. 2H2 plus O2 alındı, 2H2O. Və yaxud da yazır mənə adicə elə suyun parçalanması olsun. 2H2 plus O2 yazır N2 plus 3H2 alındı 2NH3 və yaxud da bunun tərsinəsi testlərdə daha çox gördüklərinizi yazıram N2 plus 3H2 mənə deyir ki nömrəliyir, nömrə olaraq verir məsələn şərt olaraq yazıram eksotermik reaksiyaları seç və yaxud da yazıram testi yazır başlıq olaraq endotermik reaksiyanı seç uşaq baxır ki axı mənim burada Q-lər verilməyibdir. Mən bunu eksotermik və endotermik olduğunu necə müəyyən edə bilərəm? Və mən sənə nə dedim? Dedim, birləşmə reaksiyaları müsbətlə yazılandır. Deməli, eksotermikdir. Birləşmə sözü, birləşmə reaksiyası müsbət işarəsində daha yaxındır. Parçalanma reaksiyası isə minus oyundur. Və sən artıq kimyəvi reaksiyanın təsnifatı, yəni belə deyək, kimyəvi reaksiyanın tiplərini tanıyırsan. Və birinci reaksiyanın nə reaksiyasıdır? Parçalanma reaksiyasıdır. Deməli, bu nəyə yazılacaq? Minus Q ilə. Bəs ikinci reaksiyam nədir mənim? Birləşmə reaksiyasıdır. Nəyə nə yazacaq? Plus Q ilə. Bu nə reaksiyasıdır? Parçalanma reaksiyasıdır. Minus Q ilə. Bu reaksiya nədir? Birləşmədir. Plus Q ilə yazacaq. Yəni eksotermikdir. Plus minus olur da testlərdə. Bu parçalanma reaksiyası nə Q ilə yazacaq? Minus Q ilə yazacaq. Deməli birinci reaksiya endotermik, eksotermik, endotermik, eksotermik, endotermik reaksiyadır. Başa düşdük. Bu oldu bizim kimyəvi reaksiyanın təsnifatı yer verdiyi isti effektinə görə eksotermik və endotermik reaksiyaların təyin edilməsi. İndi uşaqlar, ümumiyyətlə hələ biz gələk giriş eləyək ki, termokimyəvi tənniş deyilən bir anlayış var. Ümumiyyətlə termokimyəvi tənniş nədir? Uşaq bunu necə müəyyənləsin? Termokimyəvi tənnişlərdə uşaqlar, ümumiyyətlə oxun yerinə bərabərlik işarəsi qoyulur. Nə işarəsi qoyulur? Bərabərlik işarəsi ilə
yazılan tərnişlərdir. Və mən təkcə bərabərliklə mi seçəcəyəm ki, termokimyəvi tərniş hansıdır deyirsə, mən bərabərlik xeyir. Termokimyəvi tərniş o tərnişlərdir ki, sən görəsən ki, maddələr reaksiyaya giribdir və sonunda ya minus neçəsə yazılıb, ya plus neçəsə yazılıb. Yəni görəcəksən ki, kilojoldan verilən, bax belə bir, amma rəqəmlə yazılan tərnişlərdir, termokimyəvi tərnişlər. Məsələn, topluda elə ilk olaraq orada həmən bölmədə diqqət eləsək, tutaq ki, elə iş suallardan biri deyir ki, termokimyəvi tərniyi göstərin, belə bir sual olmalıdır. Baxaq görək, burada deməli, bizə rəqəm, aha, səhifə 112-də məsələn birinci testdə deyir, termokimyəvi tərniyi göstərin. Baxın, şala, açın səhifə 112-də birinci testi. Topludan danışıram, Seymur, ağzı ayrı baxsın. Cəvdol. Termokimyəvi deyir, tənliyi göstərin. Birinci testə baxırıq. Görürsən mi? A bəndində adi reaksiya verir. B bəndində adi reaksiya verir. C bəndində adi reaksiya verir. D bəndində həm bərabərlik işarəsi yazıldı. Həmçinin də nə var oradan? Üstə gələk 890 kilojoul. Və digər reaksiya deyilsə, adi reaksiya kimin yazıbdır. Və yaxud da ikinci testə baxın. Deyir, termokimyəvi tənliyi göstərin. Termokimyəvi tənliyi nə olacaq? Bərabərlik işarəsi olsun. Həmçinin orada müəyyən bir rəqəmlə olan kilojouluna və yaxud da Q də yaza bilər. Problem deyil. Əsas odur ki, artıq mən bu reaksiyanı bayaqları küsüz yazmışdım uşaqlar. Küsüz yazanda gördünüz mü? Adi oxla yazdım. Amma mən artıq burada plus minus küləri qeyd elədim deyə oxları silib nə formada elədim? Bərabərlik işarəsi ilə yazmalıyam. Və uşaqlar, ümumiyyətlə termokimyəvi tənliyin nə olduğunu artıq dərk elədiniz ki, kilojoulla verilən tənlişlər termokimyəvi tənlişlər. Yəni burada rəqəm olsun, plus minus işarə ilə və kilojoul da vahid olaraq yazılsın və həmçinin də kilojoul yazılmasa belə, mən bir də tapa bilərəm ki, bərabərlik işarəsi olan tənişlər olmalıdır. İndi uşaqlar, bu termokimyəvi tənişlərə əsasən biz dedik ki, bax, ümumiyyətlə bu kilojoulla verilən tənişlərdir. Bəs bu Q bayaqları yazdığım var ha, bu müsbət Q, mənfi Q. Axı biz dedik ki, bunlar eksotermik və endotermik reaksiyaların müəyyən edilməsi üçün müəyyən edilirik. Düzdür ki, birləşmə reaksiyası eksotermikdir. Parçalanma reaksiyası endotermikdir. İndi tutaq ki, hər hansı bir reaksiyanı mən yazıram. Tutaq ki, yazır 2H2+O2, alındı 2H2O, bərabərlik işarəsindən verəcəm, üstə gələk 572 kilojoul. Uşaqlar, bu reaksiya bizə soruşsa ki, endotermik reaksiyadır. Biz bildik ki, artıq bu termokimyəvi tənlişdir, bərabərliyə verir və kilojoulla verir. Bunsuz versə adi reaksiya tənliyidir. Bu termokimyəvi tənlişdir, tamam. İndi sənə ikinci sualı verir. Bu reaksiyalar endotermik reaksiyadır, yoxsa eksotermik reaksiyadır? Deyəndə buradakı işarəyə bax. İşarəsi nədir? Müsbət. Deməli, nədir o? Dedik ki, müsbət Q olan eksotermik reaksiyadır. Mənfi Q olan endotermik reaksiyadır. Onda deməli, müsbətdirsə bu reaksiya nə reaksiyasıdır? Eksotermik reaksiyadır. Yəni, istiliyin ayrılması ilə gedən reaksiyadır. Və burada yazılan rəqəm, uşaqlar, həmişə reaksiyada burada yazılan rəqəm, bax bu rəqəm və yaxud da Q ilə verə bilər, fərq eləmir, hansı nəyəsə adlandıra bilər. Həmən biz buna kimyəvi reaksiyanın istilik effekti deyəcəyik. Nə deyəcəyik? İstilik effekti. Bu istilik effekti böyük Q ilə işarə olunur, ona görə plus Q, minus Q yazdım. Çünki eksotermik reaksiyon Q plus olsun, bu Q istilik effektidir. Endotermik reaksiyadır ki, minus olsun işarəcə və Q-nun istiliyi effektidir. Deməli, istiliyi effekti Q, istilik effektidir. Onda bizə deyərlər ki, məsələn, suyun əmələ gəlmə reaksiyasının istiliyi effekti nə qədərdir? Niyə əmələmə bu cümləni işlətdik? Görmürsən, bu reaksiyada su əmələ gəlir. Niyə istiliyi effekti? Çünki burada verilən rəqəm istiliyi effektini göstərir. Başa düşdünüz, niyə görə deyirəm? İndi mən sual verirəm ki, bu reaksiya endotermikdir, eksotermikdir. Eksotermik işarəyə baxdım. Bəs bu reaksiyanın istiliyi effektinin qiyməti nə qədərdir? Müsbət 572 kilojoula bərabər. Aha, buradan belə çıxır ki, istiliyi effektin vadi nədir uşaqlar? Kilojouldur. Yadda qalar mı? Başa düşürəyimi? Və yaxud da, məsələn deyək, başqa bir reaksiya üçün biz yazsaq uşaqlar, tutaq ki, burada hazır rəqəmlərlə verilənlər olur.
Məsələn, yazıbdır 2 kalsiyum üstə qədər. 2 kalsiyum üstə qədər O2 alındı. 2 kalsiyum O. Yəni burdan müsbət 1280 kilojoul. İndi uşaqlar, bu reaksiyada baxacağam ki, nə reaksiyasıdır? Müsbət şariyə görə mən nə deyəcəyəm? Eksotermik reaksiyadır. Bu reaksiya termokimyəvi tənlikdir. Çünki kilojoulla veriləndi, rəqamı var burada. İsti effektinə görə biz burada biləcək ki, isti ayrıldığına görə eksotermik reaksiyadır. Və istiliyin effektinin qiyməti nə qədərdir? Müsbət 1280 kilojoula bərabərdir. Və artıq bildik ki, isti effektinin vadi nədir? Kilojoula bərabər olacaq. Yadda qalar mı? Və uşaqlar, bu istiliyin effektinin ədədcə eyni olub, işarətcə əksi olanı var ki, biz buna delta H deyəcəyik. Delta H nə dedim? Dedik, istiliyin effektinin ədədcə eyni, işarətcə əks olanına biz istilik entalpiyası deyəcəyik. Entalpiya delta H-la işarə olunur, ədədcə eynidir, işarətcə əksdir. Onda bu reaksiyanın delta H-nin qiyməti nə qədərdir? İşarətcə əksdir. Burada müsbət 572-dirsə, bunun delta H-nin qiyməti nə olacaq? Mənfi 572 kilojoul olacaq. Bəs bu reaksiyanın istilik entalpiyasının qiyməti nə qədərdir? Delta H bərabərdir, entalpiya mənfi 1280 kilojoula bərabər olacaq. Başa düşdük və ola bilər ki, bizə əksinəsi verilsin bunu. Tutaq ki, indi məsələn deyək, bu suyun parçalanma reaksiyasını mən yazsam, 2H2O parçalanır. 2H2 plus O2 parçalanır deyə bayraqları, məsələn, reaksiyanı belə yazdıq, 2H2 plus O2-dən aldı 2H2O plus 572 kilojoul, düzdür mü? Bu reaksiyaya görə istəyən entalpiyası bu qədər oldu, mənfi 572 kilojoul. Bu reaksiya suyun əmələ gəlmə reaksiyası idi və eksotermik reaksiya oldu. Birləşmədirsə eksotermikdir və suyun əmələ gəlmə reaksiyasını təmin edir. Bu reaksiya nədir uşaqlar? Burada mən suyu neynirəm? Parçalayıram. Onda əgər reaksiyanı həmişə tərsinə çevirirsənsə, bax, düzünə olan reaksiyanı tərsinə çevirdim də, sağı sola, solu sağa yazdım. Onda həmişə yadında qalsın, buradakı işarəni əks dəyişəcəksən. Mənfidirsə, müsbət edəsən, müsbətdirsə, mənfi edəsən. Bir də delta H-ı tapanda. Mənfidirsə, müsbət edəsən, müsbətdirsə, mənfi. İndi bu reaksiyanın tərsinəsini yazanda suyun parçalanması olaraq 2H2 plus O2 yazıb, minus 572 kilojoul yazacaq. Və bu, suyun parçalanma reaksiyasının termokimyəvi tənlidir. Niyə termokimyəvi? Çünki burada kilojoulla verir. Və uşaqlar, yenə bu reaksiyanın və suyun parçalanma reaksiyasının istilik entalpiyasının qiyməti nəyə bərabərdir? Nə dedir uşaqlar? Dedik, ədədcə eynidir, işarətcə əksdir. Rəsul, nə olacaq? Müsbət 572 kilojoulla bərabər olacaq. Başa düşdük. Çatdı mı izah? Buna qədər nə öyrəndik? Artıq bildik ki, termokimyəvi tənlik odur ki, bərabərliyi ilə versin və kilojoulla yazan rəqəm olsun, rəqəm olması da Q olsun, fərq edənir. Həmçinin bildik ki, müsbət işarəli olan, burada Q-nün qabağı, yəni isti effektinin rəqəmi olaraq müsbətlə verilirsə eksotermik reaksiyadır, minusla verilirsə endotermik reaksiyadır və bir də biz bildik ki, isti effektin vadi kilojouldur, delta H isti entalpiyasıdır, isti effektinin əks işarəsini alır, ədədi qiymət zamanla eyni olur və həmçinin biz bildik ki, mütləq olaraq reaksiyanı yazırsansa, onu tərsinə çevirirsənsə, tərsinə sağa sola, solu sağa yazırsansa, burada yazılan ədədin işarəsini dəyişib tərsinəsini yazacaqsa. Və bu tərsinə yazdığına görə bu tərs reaksiyanda istilik entalpiyası yerə onun tərsinəsi olacaq. Nə yazırsansa onun əksinəsidir, istilik entalpiyası olacaq. Başa düşdük. İndi uşaqlar, baxın, gəlin baxın elə bu nümunənin üzərində. Məsələn, bu oldu reaksiyanın istilik effektinin tapılması. Tamam. Və eksotermik, endotermik reaksiyanı müəyyən etməyi bacardı. İndi biraz da istisnalara da toxunacaq. İndi tutaq ki, bizə belə bir reaksiya verir uşaqlar. Mən bu reaksiyada nə görürəm? Termokimyəvi tənlikdir. Kalsium oksidin əmələ gəlmə reaksiyasının termokimyəvi tənlikdir. Niyə o sözü işlətdik? Çünki bərabərlikdən sonra nə əmələ gəlibdir? Kalsium oksid. İndi mənə sual verir. Bu reaksiyanın isti effekti nə qədərdir? Dedik, müsbət 1280. Deməli, küsür, müsbət 1280. Bayaq dedik, bəs bunu istəyir, entalpiyası nəyə bərabər? İşarənin əksinəsini yazdım, mənfi 1280.
Şimdi bu reaksiyada kalsiyum oksigende neyledi? Yandı. Ve maddeler yanan zaman onların yanma istiliği deyilen bir anlayış var. Maddelerin yanma istiliği var. Bir de maddelerin əmrə gəlmə istiliği var. İsti effektindən fərqli olarak kulağa sırıb. İsti effekti burada gördüyün rəqəmdir. Maddeni yandıran zaman əmsallar da nəzərə alınacaq. Və aldığımız rəqəm olacaq. İşarəsi de nədirsə odur. Biri də var, ümumiyyətlə maddelerin yanma istiliği. Burada yandıran oksigendir. Yani yanmada iştirak edilen kalsiyumdur. Kalsiyumu yandırmışım. Kalsiyumun yanma istiliği deyəndə bu kalsiyuma nəzərdən baxacaqsa, kalsiyum oksigeniyle əmrə gəlmə istiyirsə, bura deyəndə, yəni buna diqqət edəcək. Yanma və əmrə gəlmə istilikləri uşaqlar həmişə istilik effektindən fərqli olaraq bir mol maddəyə görə nəzərə tutulur. Məsələn, yanma istiliyi nədir? Deyəsən, bir mol maddəni yandırmaq üçün lazım olan istiliyin miqdarıdır. Bəs əmrə gəlmə istiliyi nədir? Bir mol maddənin əmələ gəlməsi zamanı bir mol sözü axtararsa, test toplusunda da var yanma istiliyin tərifi və yaxud əmələ gəlmə, əmələ gəlmə, yanma dedi bir mol sözü axtararsa. İndi uşaqlar, həmişə, məsələn, əmələ gəlmə istiliyini tap deyəndə, bir də əmələ gəlmə deyəndə, məsələn deyirəm, ha, bəsit maddələrdən əmələ gələn biz maddəni nəzərə almalıyıq. Tutaq ki, qulağı sırıq, mənə belə bir reaksiya verir. Kalsium karbonat parçalanır. Kalsiyum oksit üstəgələ CO2. İ-2. Rəqəm də tutaq ki, burada yazır. İndi qulağısı. Mənə verir, A verir, B verir, C verir, D verir, Y verir. Deyir, hansı reaksiya tənliyi kalsiyum oksitin əmələ gəlmə istiliyini əks etdirən reaksiya tənliyidir. Uşaq baxır ki, bütün variantlarda kalsiyum oksit əmələ gəlib də. Mənim, bunun doğrusu hansıdır? Bu cümləni unutma. Əmələ gəlmə istiliyi bəsit maddələrdən sintez olunan maddənin əmələ gəlməsi üçün nəzərdə tutulur. Burada mürəkkəb maddə parçalanıb. Kalsiyum oksit bəsit maddədən əmələ gəlir. Uşaqlar burada. Xeyr. Onda doğru cavab mən nə götürəcəm bunu? O maddənin əmələ gəlmə istiliyinə diqqət edirik ki, əmələ gələn maddələr bəsit maddələrdən sintez olunmalıdır. Görürsən, burada maddələrin bəsit maddələrdir. Yaddadılar mı? Və bunun əmələ gəlmə istiliyi dediyim maddənin əmələ gəlməsi bir mol maddəyə görə hesablanır. Onda 2 moluna görürəm ki, 1280-dir. Bir molla nə qədər olacaq? Nə olacaq? 1280-i böləcəm 2-yə. Onda belə bir cümlə ortalığa çıxır ki, əmələ gəlmə istiliyini tapan zaman, qulaq, əmələ gəlmə istiliyini tapan zaman tərifdə nə dedik? Bir mol maddənin əmələ gəlməsi üçün. Onda əmələ gəlmə istiliyini tapan zaman istiliyi effektini işarəsi də nədirsi ilə onunla. İstiliyi effektini bölürsən əmələ gələn maddənin əmsalına. Niyə? Bir molunu tapmaq üçün. Başa düşürür mü? 2 molunda 1280-dir daha ayrılan. Bir moluna nə qədər düşür? Uzun sözün qısası. İstiliyi effektini bölürsən əmsala. Onda istiliyi effektini əmsala bölürsə, əmsal da nə deməkdir? Mol deməkdir. Onda əmələ gəlmə istiliyinin vahidi kilojoul bölünsün. Nə olacaq? Mol olacaq. Topluda testlərinizdə var. Başa düşdün mü? Verilən rəqəm istiliyi effektidir. Müsbət ki, mənfi 200-dürsə deyirsən, delta H deyəndə tərsinə çevirirsən. Əmələ gəlmə istiliyi deyəndə bəsit maddədən sintez olunana baxsan, bundan sənin işin yoxdur. Bu cavabından işləyəsən. Və əmələ gəlmə deyəndə verilən istiliyi effektini bölürsən, əmələ gələn maddənin əmsalındakı 1 mol üçün nəzərdə tutasan. Çünki tərifdə dedik ki, 1 mol maddənin əmələ gəlməsi zamanı ayrılan istiliyə deyilir. İndi bir də dedik, yanma istiliyi var. Yanma istiliyin tərifində nə dedik? Burada da dedik ki, 1 mol maddəni yandırmaq üçün lazım olan istiliyin miqdarı düzdür. Mən 2 mol kalsiyumu yandırmaq üçün görürəm ki, 1280 kilojoul istiliyi ayrıldı. Niyə ayrıldı sözünü deyirəm? Çünki burada müsbət var. Müsbət olması ayrılmaqdır. Bəs 2 mola 1280-dirsə, bunun 1 molunu tapmaq üçün bununla nə edəcəm? Yenə həmən şey çıxırdı ortalığa. İstiliyi effektini böləsən, yanan maddənin nə ilə? Əmsalına. Yenə bunun vahidi nə çıxacaq? Vahid kilojouldur. Əmsala böldüm, mola böldüm. Yenə yanma istiliyində vahidi nə olacaq? Kilojoul bölünsün, mola bərabər olacaq. Başa düşdüyümü? Çatdı meza. Verilən rəqəm istiliyi effektidir. İşarəsini tərsinə fırlatdırır. İstiliyin tabiyasıdır. Əmələ gəlmə istiliyi deyəndə buradakı rəqəmi böl əmsalına, yanma istiliyi deyəndə buradakı rəqəmi böl əmsalına, əmələ gəlmə deyəndə
müəssir maddədən alınmalıdır. Məsələn, testlərdə deyir, kalsium xloridin əmələ gəlmə reaksiyasının əks etdirən reaksiyalar, yəni belə termokimyəvi fənliyi göstər-görür, özü yormur. Bəsit maddədən sintez olmalıdır, yarı bölüm, kalsium sirkulyasiya xlor kicalına. Testdə deyir, CH4-dən əmələ gəlmə reaksiyasını əks etdirən, bax, sonra A-da da CH4-də alınır, B-də də, C-də də, D-də də, indi mən bunun hansını götürüm, hansını götürəsə, bəsit maddədən sintez olunan. CH4-ü də yarı sanki böldü beynində. C+H2 reaksiyası axtarırsan, bəsit maddələrdən alınan CH4-ü götürəcəksən. Yadda qalarmı? Başa düşürmü? Bayaqları mən sizə dedim ki, eksotermik və endotermik reaksiyaları müəyyən eləməyi bacardım. Ki, birləşmə reaksiyalarının hamısı eksotermikdir, istisna var. Eləcə də parçalanma reaksiyalarının hamısı endotermikdir, istisnamız mümkündür. İndi qulası. İstisna reaksiya vardır ki, şimşəyin çatma reaksiyası var, uşaqlar N2+O2, bax bu reaksiya şimşəyin çatma reaksiyasıdır. Alınır 2NO. Eləcə də NO'nun parçalanma reaksiyasını yazacaq N2+O2. Bu reaksiyalar uşaqlar bir-birinin əksinəsidir. Axı biz dedik, bütün parçalanma reaksiyaları minus Q ilə götür. Uşaq da baxır ki, bu nə reaksiyasıdır? Ox çəkiblərsə parçalayırlar. Əslində, bura nə yazmalıydı uşaq? Minus Q, düzdür. Amma bu istisnadır, plus Q ilə yazacaq, eksotermik reaksiyadır. Eləcə də bu reaksiyanın əksinəsi şimşəyin çatma reaksiyası, birləşmə reaksiyası görsən, bir dənə maddələ gəldi. Bütün digər reaksiyalarda bir dənə maddələ gəldi, minus Q qoymadı. Amma bir dənə bu istisnadır, minus Q ilə yazılacaq. Niyə bu reaksiyaları sırf belədir? Bu kimya mütləq olaraq istisnasız mümkün deyil. Ona görə istisnasız mümkün deyil uşaqlar. Yenə də Allahın böyüklüyü, bax burada bir daha sübut olunur ki, Allah Teala bütün reaksiyaları, birləşmə reaksiyaları, indi var parçalanmada da istisna, NH4 2 dəfə xrom 2 O7-nin parçalanması da məsələn istisnadır, plus Q-nə yazılır. Bu da öz yerində. Bir neçə reaksiyalar da var. Amma əsas bunlara diqqət eləməli. Niyə görə məhz bu iki reaksiya bir-birinin əksinəsi gedir? Gəlin bir düşünək. Uşaqlar, şimşəyin çaxma reaksiyasıdır. Gün ərzində yer üzərində 2000 saydan çox şimşək çaxılır. Və hər şimşək çaxanda, axı birləşmə reaksiyası, bax havadakı azotla, havadakı oksigen, o şimşək çaxılar bir-birinə dəyirək. Bax, həmən bu şimşək çaxan zaman havada NO qazı əmələ gəlir və bu NO qazı sonra zamanla öyrənəcək ki, havadakı oksigenlə reaksiyaya daxil olur, yəni birləşir, oksiləşir, NO2-yə çevrilir və havada olan NO2 qazı ilə havadakı oksigen və su buxarı bircə reaksiyaya daxil olur, birləşir, naxadır, nitrat dursuna çevrilir və nitrat dursu da yağışla bircə torpağa səpilir uşaqlar. Yəni, bax, bu Allahın möcüzəsidir ki, bunlar da bitkilərin qidalanması üçün, böyüməsi üçün lazım olan bir şeylərdir. Bəs niyə Allah Teala bunu məhz bu formada yaratdı? Çünki uşaqlar, yer üzərində axı dedik, gün ərzində 2000-dən çox şimşək çaxır. Hər şimşək çaxanda istəyi ayrılsa, istəyi ayrılması bir sinərdir uşaqlar. Bax, məsələn, bunun üçün, bundan da hələ kənara bir söz deyim, bütün yanma reaksiyaların istəyin ayrılması ilə gedir. Yadında qalsın. Hansısa bir maddənin üzərinə oksigen gəldi, bil ki, orada mütləq istəyi ayrılacaq. Sio, bu bir mənalıdır. Burada da oksigen gəldi, bu yanma reaksiyası deyil, yecanə reaksiyası olacaq, biridir ki, oksiləşmə reaksiyası sayılır, yanma sayılmır. Çünki yanma sayılsaydı, yanma reaksiyası zaman istəyə ayrılır, axı, yenə bir-birini təqsir elədi. Bəli, bu oksiləşmə reaksiyasıdır və adicə bir kağızı götürək yandırır, əlimiz neynəyəcək, istinəcək. Kağız özü nədir? Sellulozadır. Görsən, yanma zamanı istəyə ayrılır da, bunu artıq unutmalı. Bəs yaxşı, bu yanma reaksiyası olsaydı nə olardı? Onda gələ burada plus Q olardı. Plus Q olsaydı nə olardı? 2000-dən çox şimşək çaxanda çox küllü miqdarda istəyi ayrılması bilirsin nə deməkdir? Gələ yer üzərində yaşayış olmazdı. Bitkilər, canlılar ölərdi, məhv olardı, yanıb kül olardı. Görün Allahın böyüklüyü nə qədər yenə burada böyüklüyü sübut olunur ki, Allah Teala bunu belə yaratdı ki, canlılar məhv olmasın. Başa düşdüyümü? Çünki onda gələcəli bir çükürə, bir çükürə nədir? Bir neçə saat önce məhv olan hər bir şey. Yəni, bu mənadır. Və bu reaksiya istisna olaraq endotermik reaksiyadır. Bu reaksiyanın əksinəsi isə istisna olaraq nədir? Eksotermik reaksiyadır. Yadda qalar mı? Başa düşdüyümü? Deməli, isti effekti kilocoldur, burada verilən rəqəmdir. İşarəcə, entalpiyonun əksinəsidir. Əmələ gəlməsidir, bəsit maddələrdən sintez olunmalıdır. Testlərdə var, plus. Deyir, hansı reaksiyada əmələ gəlmə
testinə isi effektin cavabı eynidir, yəni qiymətcə eynidir. Bu nə deməkdir? Riyazi məntiqdir də. Əmələ gələn maddənin əgər əmsalı 1-dirsə, 1-dirsə. Məsələn deyirəm, bax, tutaq ki, reaksiyanı yazır. Burada əmsalı əgər 1 düşürsə, isi effektinlə əmələ gələn maddənin rəqəmləri eyni olur. Çünki nəyi biləcəksən, eynədən qalasında. Başa düşdün? Və yaxud da testdə deyir, hansı maddənin yanma istiliyi ilə isi effektinin cavabı eynidir, yəni qiymətcə eynidir. Yanan maddənin əmsalı gələ 1 olsun ki, isi effektin axı yanan maddənin əmsalına bölürsən, hansı rəqəmi 1-ə bölsən, həmin ədədə alırsan. Deməli, o reaksiyada isi effekti ilə yanma istiliyin qiyməti nə olacaq? Bərabər olacaq. Başa düşdün? Gələn dərsin imtihanınızı təhvilinizdir.